Qoç bürcü 24 aprel 2024-cü il. Gün ünsiyyət üçün çox əlverişli olacaq. Biliyi və təcrübəsi sizə bir neçə dəfə kömək etmiş insanlarla söhbət etmək imkanı olacaq. Onlardan böyük məsləhətlər alacaqsınız. Qeyri-adi tanışlıqlar mümkündür. Sizdən tamamilə fərqli bir insanla təsadüfi görüş romantik bir hekayənin başlanğıcı ola bilər. Yeni işlər götürə bilərsiniz. Əvvəllər haqqında demək olar ki, heç təsəvvürə malik olmadığınız işi asanlıqla başa düşəcəksiniz və tez bir zamanda ilk uğurlarınızı əldə edəcəksiniz. Günün əvvəlində dəqiq icra tələb edən işlərə diqqət yetirmək daha yaxşıdır və daha sonra yaradıcı problemlərin həllinə keçə bilərsiniz. Buğa bürcü 24 aprel 2024-cü il. Xüsusilə intuisiyanıza diqqətlə qulaq asın. Bugün onun göstərişləri sadəcə əvəz olunmaz olacaq. Qəbul etdiyiniz qərarlar başqalarını dərhal sevindirməyəcək. Ancaq çox keçmədən haqlı olduğunuz bəlli olacaq. Bunu hətta əvvəllər hər hansı bir addımınızı tənqid etməyə hazır olanlar da etiraf edəcəklər. Ətrafınızla anlaşmaq həmişə asan olmayacaq və peşəkar fikir ayrılıqları mümkündür. Amma şəxsi münasibətlərdə müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək. Yaxınlarınızla fikir ayrılığı üçün heç bir səbəb olmayacaq. Sevdiyiniz insan sizi mükəmməl başa düşəcək. Əkizlər bürcü 24 aprel 2024-cü il. Hər şey asan olmayacaq, amma yenə də müxtəlif işlərdə əla nəticələr əldə edəcəksiniz. Bir çox əkizlər əvvəllər haqqında demək olar ki, heç bir təsəvvürləri olmayan işləri tez başa düşəcəklər. Başqalarına yanaşma tapmaq bacarığı da faydalı olacaq. Onun sayəsində tez bir zamanda müttəfiqlər tapacaq və nüfuzlu insanların dəstəyinə müraciət edə biləcəksiniz. Maliyyə məsələlərinin həllində çətinliklər yarana bilər. Uğursuz alışlar və israfçı xərclər ehtimal olunur. Ümumiyyətlə müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək və xoş sürprizlər də az olmayacaq. Xərçəng bürcü 24 aprel 2024-cü il. Gün yaxşı başlayacaq, ancaq bir çox xərçənglər xırda şeylərdən narahat olmağa, kiçik hadisələri ürəkdən qəbul etməyə və hər hansı bir iraddan inciməyə meyil olacaqlar. Ancaq maraqlı detallara diqqət yetirsəniz və ya bəzi vacib problemlərin əlinə baş tutsanız, gün çox məhsuldar olacaq. Günün ikinci yarısı sizi sevindirəcək. Yaxşı heç nə gözləmədiyiniz görüşlər yaxşı keçəcək və əvvəllər xoşa gəlməz münasibətdə olduğunuz insanlarla anlaşmaq çətin olmayacaq. Axşam saatları yaxşı xəbərlər gətirəcək. Şir bürcü 24 aprel 2024-cü il. Əvvəllər çoxlarını çaşdıran işlərin öhdəsindən asanlıqla gələcəksiniz. Düşünmək üçün çox az vaxtınız olsa belə, verdiyiniz qərarlar doğru olacaq. İşgüzar danışıqlar uğurlu olacaq. Bəzi şirlərə çoxdan arzuladıqları iş təklifi olunacaq. Yaxınlarınızla ünsiyyət zamanı anlaşılmazlıqlar və gərgin anlar mümkündür. Siz həmişə düzgün başa düşülməyəcəksiniz. Buna görə də səbirli olun və bəzi sadə şeyləri təkrar-təkrar izah etməyə hazır olun. Axşam saatlarında münasibətlərdə harmoniya bərpa olunacaq. Bütün fikir ayrılıqları keçmişdə qalacaq. Qız bürcü 24 aprel 2024-cü il. Günün başlanğıcı çətin ola bilər. Əhəmiyyətli bir iş planlaşdıran qızlar yalnız öz güclərinə güvənməlidirlər. Çətin ki, kimsə onların köməyinə gəlsin. Səyahət planlaşdırarkən gecikmələrin qarşısını almaq üçün bir neçə marşrut variantını nəzərdən keçirin. Müsbət tendensiyaların təsiri sürətlə artacaq. Günün ikinci yarısı ünsiyyət üçün əlverişli olacaq. Xüsusi bir nəticə gözləmədiyiniz görüşlər belə uğurlu olacaq və bu zaman gözlənilməz mənbələrdən hədiyyələr və pul gəliri mümkündür. Tərəzi bürcü 24 aprel 2024-cü il. Gün işgüzar görüşlər, müttəfiqləriniz kimi görmək istədiyiniz insanlarla ünsiyyət üçün əlverişli olacaq. Yaxşı təəssürat yaratmaq çətin olmayacaq. Hər kəs güclü tərəflərinizi dərhal görəcək və sizi bəyənəcək. Nəqd pul daxil olmaları, o cümlədən gözlənilməz mənbələrdən hədiyyələr və uğurlu maliyyə əməliyyatları ola bilər. Günün ilk yarısı yaradıcı yanaşma tələb edən problemlərin həlli üçün münasibdir. Daha sonra dəqiqlik, konsentrasiya və xırda detallara diqqət tələb edən fəaliyyətlər üçün uyğun vaxt gələcək. Əqrəb bürcü 24 aprel 2024-cü il. Günün başlanğıcı olduqca stresli ola bilər. Bu zaman mühüm görüşlər və mühüm söhbətlər planlaşdıran əqrəblər ciddi çətinliklərlə üzləşəcəklər. Köhlə planlarınıza sadiq qalmağınız çətin olacaq. Çox güman ki, siz improvizə etməli, tələsik nəsə düzəltməli olacaqsınız. Günün ikinci yarısı xeyli sakitləşəcək. Bu müddət ərzində çox şey sizin üçün yaxşı nəticə verəcək. Ulduzların dəstəyi sayəsində əvvəllər planlaşdırdığınıza nail olacaqsınız. Bəzi əqrəblər yeni tanışlardan faydalanacaqlar. Oxatan bürcü 24 aprel 2024-cü il. Bugün yolunuzda bəzi maneələr yarana bilər, ancaq onları tək aşmaq məcburiyyətində qalmayacaqsınız. Gözləmədiyiniz insanlar kömək təklif edəcəklər. Bunun uzun bir dostluğa və ya gözəl romantik bir hekayəyə yol açması da mümkündür. Gün peşəkar tədbirlərdə iştirak, ictimai çıxışlar və diqqəti cəlb edə biləcəyiniz hər hansı fəaliyyət üçün əlverişli olacaq. Səyahətlər yaxşı nəticə verəcək. Hansı məqsədlə getməyinizin fərqi yoxdur.
Oğlak Bürcü, 24 aprel 2024-cü il. Bugün xüsusilə tez hərəkət edəcəksiniz. Lakin bu, səhvlərə səbəb olmayacaq. Ən çətin vəziyyətlərdə belə intuisiyanızın şübhəsiz ki, sizə necə davranacağınızı söyləyəcək. Bəzi oğlaqlar yalnız özləri düzgün qərarlar qəbul etməyəcək, həm də başqalarına gözəl məsləhətlər verəcəklər. Günün ikinci yarısı sizi qeyri-adi və ruhlandırıcı hadisələr gözləyir. Çox şey gözlədiyiniz kimi olmayacaq. Lakin bu çətin ki, sizi məyus etsin. Gözlədiyinizdən də artığını əldə edəcəksiniz. Axşam yaxşı xəbərlər gələcək. Mümkündür ki, evdə xoş bir məclis üçün səbəb olacaq. Dolça Bürcü, 24 aprel 2024-cü il. Pulla bağlı hər işdə diqqətli olmalısınız. Bugün əvvəlcədən planlaşdırılmamış böyük alışlar və ya ciddi əməliyyatların aparılması üçün uyğun deyil. Ancaq qərar verməyə tələsməsəniz və təfərrüatlara diqqət etsəniz, bir çox çətinliklərdən qaçacaqsınız. Tamamilə yeni bir işə başvuran dolçalar üçün gün uğurlu olacaq. Bəzi problemlərin sizə reallıqda olduğundan daha ciddi göründüyü ortaya çıxa bilər. Balıqlar Bürcü, 24 aprel 2024-cü il. Ardıcıl olmağın vaxtıdır. Məhz onun sayəsində çoxdan səy göstərdiyiniz hədəfə nail ola biləcəksiniz. Yolda maneələr yarana bilər. Ancaq geri çəkilməyin. Vəziyyəti yaxşılığa doğru dəyişdirmək üçün yazılmamış, sadəcə ümumi qəbul edilmiş qaydalardan biraz kənara çıxmaq, çoxdan köhnəlmiş bir ənənəni pozmaq lazım gələcək. Yaxınlarınıza qarşı xüsusilə diqqətli olmağa çalışın. Bugün onlar üçün son dərəcə vacib olacaq. Ola bilsin ki, köhnə dostunuz və ya sevdiyiniz biri sizə vacib bir şey haqqında danışmaq, dəstək almaq üçün təəccüblərini bölüşmək istəsin.